Salam, hoş gördük əziz dinləyicilər. Sizinlə yenə mənəm. Həkim, psixoterapevt Elnar Rəhimov Tambovski. Bugün verilişin ikinci hissəsində kədərli şəxsiyyət pozuntuları haqqında danışmağa davam edəcək. Hansı ki, bugünkü mövzumuz bizim aslı tip şəxsiyyət pozuntusudur. Və hər dəfə sözsüz ki, danışmağa başlamadan öncə yenidən bu şey vurulanacaq. Təbii ki, şəxsiyyət pozuntularının diaqnozunu qoymaq üçün birinci növbədə davamlılıq lazımdır. Hansı ki, bu uşaq vaxtından və ən azı və ən azı yeniyetməlik dövründən mövcud olmalıdır. Bu, stabil bir xarakter olmalıdır. Totallıq isə, yəni onun həyatının bütün kimliklərini xarakterizə eləməlidir. Yəni, təkcə bir dənə işdə yox, qonşuya qarşı yox, ailəsinə qarşı yox. Demək olar ki, hər kəsə qarşı o şəkildə davranış tutumu sərgiləməyə başlayır. Və sonuncu da sosial dezadaptasiyadır ki, hansı ki, nəticədə insan sosial mühitə uyğunlaşa bilmir. Və təbii ki, burada görünən 8 əsas simptomdur ki, bu simptomlardan da ən azı, 4-ü və plus totallıq, davamlılıq və sosial dezadaptasiya olmalıdır ki, bu insana bu diaqnozu qoyaq. Deməli, başlayırıq. Asılı tip şəxsiyyət pozuntusunun səcəvi düşüncəsi nədən ibarət olur? Yəni, onlarda da, mən keçən dəfə izah elədiyim kimi, digər çəkingən tipdə olduğu kimi hədsiz dərəcədə öz dəyər düşkünü var, amma buradakı öz dəyər düşkünü tamamilə fərqlidir. Çəkingən şəxsiyyət pozuntusunda özdəyər düşkünü adətən onunla əlaqədar edir ki, insan çətin bir vəziyyətə düşməkdən qorxur, biabır olmaqdan qorxur, qorxur ki, onu bacarıqsız hesab edərlər, qabiliyyətsiz hesab edərlər, bu kimi şeylərdir. Amma aslı tip şəxsiyyət pozuntusunda hədsiz dərəcədə özdəyər düşkünü tamamilə başqa şeydən qaynaqlanır. Əsas səbəb nə deməkdir? Yəni, o başqaları olmadan yaşaya bilməz. Tamamilə başqalarına bağımlı, asılı olan bir insan tipidir. Yəni, bu insan tamamilə özünü başqalarının ixtiyarına buraxıb. Və belə bir inanış onda var ki, mən tək bütün bu şeylərin heç birinin öhdəsindən gələ bilmərəm. Hər zaman mənim yardıma, birinin köməyinə, birinin yol göstərməyinə ehtiyacım vardır. Ona görə də öz dəyərləri düşükdür. Amma burada bir dənə əlavə bir düşüncə də formalaşdırırlar ki, onlar özlərinə dəyər vermirlərsə, başqalarını isə həddindən artıq yüksəltməyə meyillidirlər. Yəni, həddindən artıq çox dəyər verirlər. Hansı ki, bu da qul psixologiyasını bizə xatırladır. Yəni, hədsiz dərəcədə bir insanı ideallaşdırma, fanatizm. Məsələn, aşırı dini fanatizmdə və yaxud da hansısa bir qrupda, hansısa bir kultda, hansısa bir sektada belə bir şeylərin təbii ki, nədir? Olması mümkündür və o insanlar da manipulyasiya üçün təbii ki, belə bir insanları sözsüz ki, axtarırlar. İndi baxırıq emosiya bazasına, yəni aslı tip şəxsiyyət pozuntusuna sahib olanlar emosiya bazında nə hiss edirlər? Belə insanda daimi köməksizlik hissi var. Və dünyada ən qorxduqları da şey tək qalma qorxusudur. Yəni, bu insanlar, ümumi götürəndə belə heç bir insan normalda əslində tək qalmaq istəmir. Hər bir insan istəyər ki, psixoloji cəhətdən onun yanında kimsə biri olsun. Ailəsi olsun, yaxın olsun, dost olsun. Amma onlarda bu o dərəcədə aşırı vəziyyətdədir ki, artıq patologiya səviyyəsindədir. Yəni, bu ümumiyyətlə həyatını tək təsəvvür edə bilmir heç kimsiz. Və sözsüz ki, bu düşüncə bazasını və bu emosiyaları nəzərə alaraq bir sıra dezadaptiv, negativ davranışlar sərgiləyir bu aslı tip şəxsiyyət pozuntusu olan insanlar. Bunlardan birincisi özü tək iş görəndə çətinlik çəkməsidir. Yəni, konkret olaraq deyək ki, sadə bir işdir. Məsəl üçün, deyirsən ki, get filan şeyi apar, filan yerə təhvil ver. Və yaxud da deyək ki, bu stolun ayağı sınıbdır. Bu stolun ayağında mismarla vurmaq lazımdır. Və yaxud da hər hansı bir adi, banal bir işdir. Adicə bunu görəndə belə bir rəhbərə ehtiyacı duyurlar. Yəni, kənardan kimsə onların işini onaylamalıdır.
Yəni hökmən ona deməlidir ki, "A, bunu bu santimetrdə belə tut. Ha, düzmə eləyirəm. Ha, vurdu. İndi düzmə eləyirəm. Vurdu yenidən. İndi düzmə eləyirəm." Yəni bir mənalı olaraq bizə infantilizm uşaq psixologiyasını xatırladır bu. Yəni adətən uşaqlarda bu normal bir şeydir. Çünki uşaqlar valideynləri imitasiya edərək öyrənir. Yəni uşaq görür ki, valideyn qaşığı necə tutur, uşaq görür ki, valideyn çayı necə içir və yaxud da qabı necə yuyur, filan şeyi necə daşıyır. Yəni uşaq deyək ki, bir qaşığı göstərir və yaxud da hər hansı bir işi görəndə deyir, "Mama, bunu düz eləyir." Anası deyir, "Hə, düz eləyirsən" və ona uyğun olaraq nə edir? Hərəkət edir. Onlarda da bu tipli davranış təsirləri olsun ki, mövcuddur. Sonra təbii ki, bu tipli davranışla bərabər aşırı qərarsızlıq deyilən bir durum mövcuddur. Demək olar ki, heç bir şeyə qərar verə bilmirlər. Məsələn, bugün gedib paltar almalıyam, soruşsan ki, hansı paltar alacaqsan, deyir, onu qərar verə bilmirəm, hələ dəqiq bilmirəm. Deyirəm ki, harasa getmək istəyirsən, gəzməyə getmək istəyirsən, deyir, onu qərar verə bilmirəm. Yəni, bu adamda elementar şeylərə, elə bir ki, başlamaq üçün, ümumiyyətlə, qərarlıq duyğusu belə həddindən artıq zəif inkişaf edir. Kiminsə köməyi ilə olmalıdır, hə? Gəl filan yerə gedə, o deyir, əla baxış, sən getmək istəyirsənsə, mən də gedərəm. Avtomatik olaraq belə insanlar bu davranışın fonunda hər zaman özlərinə övlad kimi davranılmaq istəyirlər. Yəni, onlar hər zaman elə bir, necə deyirlər, durum yaratmaq istəyirlər ki, bununla sadəcə bu kiçik uşaqmış kimi rəftar eləsinlər. Yəni, yaxşı mənada da. Yəni, biri var ki, insan deyək ki, başqasını manipulə edir ki, onun nazı ilə oynasınlar. Ancaq bunda bu deyil. Bunda sadəcə tək qalmaq qorxusuna görə istəyir ki, hər şeyi bunun yerinə eləsinlər, onun yerinə qərar versinlər. Bir digər davranış bazası isə bağlılıq münasibətlərinin axtarışına davamdır. Yəni, bu adamlar demək olar ki, belə bir paradoksal ifadə, bir saniyə belə münasibətsiz qala bilmirlər. Məsəl üçün, bir qadınsa, bu boşandısa, kim olursa olsun, axmaq da olsa, deyək ki, narkoman da olsa, deyək ki, alüləçi də olsa, deyək ki, çox pis bir adam da olsa, mən hökmən bir münasibət qurmalıyam. Əsas odur ki, yanımda kimsə bir olsun. Ki, belə insanlar bir saniyə belə olsun, münasibətsiz qala bilmirlər. Hər zaman axtarışdadırlar ki, kiməsə bağlansınlar. Təbii ki, bu 7-ci simptomun da inkişafına yol açır. Başqalarına görə özündən vazgeçməyə. Bu, çox maraqlı bir məqamdır. Yəni, bağlılıq bu adamlarda o dərəcədə güclü olur ki, bu insanlar həmin adam onu tərk etməsin deyənə hər şeydən keçirlər. Təhqirə də dözürlər, tənqidə də dözürlər, yeri gələndə əziyyətə də dözürlər, döyülməyə də gözlər. Qoy məni döysün, qoy məni öldürsün, qoy məni söysün, amma məni tərk eləməsin. Yəni, bir sözlə, tamamilə yəni insanla özlərinin ehtiyacları, özlərinin duyğuları, özlərinin mənliyi, özlərinin düşüncəsi, özlərinin fikirləri bunlar üçün heç ikinci, üçüncü dərəcəli deyil. Yalnız və yalnız başqaları önəmlidir. Yalnız bir dənə şey xahiş edirlər ki, onları tərk eləməyəsin. Və sonda bu 8-ci simptom narazılıqlarını ifadə edə bilmirlər. Yəni, təbii ki, indi burada insanlar çox vaxt deyə bilər ki, hə, mən də narazılığımı ifadə edə bilmirəm, mən də yox deyə bilmirəm. Amma bu, o şəkildə deyil, bu həddindən artıq aşırıdır. Yəni, bəzən olur da, yəni insandır da, yəni belə bir sistemlər qanunu var ki, bir sistem axıra kimi böyüyə də bilməz, kişilə də bilməz və nəticədə partlaq verəcək hardansa. Amma baxmayaraq ki, bu sistem həddindən artıq çox kişilib, yəni, baxmayaraq ki, çox əziyyət çəkib, heç vaxt və heç vaxt şikayət eləmirlər. Yəni, o da qorxularından ki, onu tərk edirlər. Və indi sənəd seçiminə bir göz ataq. Təbii ki, belə insanlar yalnız kollektivdə işləyə bilirlər. Aydın məsələdir. Yəni, təbii ki, özünə aid bir düşüncəsi olmayan, fikri olmayan bir insan tək işlə məşğul ola bilməz. Məsələn, tək biznesdədir, marketingdir, deyək ki, proqramistlikdir, hansı ki, sərbəst qərar tələb edir. Yalnız və yalnız kollektivdə onlar özlərini necə hiss edirlər?
rahat hiss edirlər. Çünki nəyə görə? Bilirlər ki, məsuliyyət alınacaqlar. Bilirlər ki, kimsə hər zaman onun yerinə hər şeyi edəcəkdir. Təbii ki, bir də totalda vurğulasaq, özlərinə aid bir fikirlər yoxdur. Uşaq kimidirlər. Hər şeyi kiminiz kənardan kimsə dəstəyi ilə etmək istəyirlər. Və yerində, axırda qeyd elədiyim kimi, bunun üçün bu simptomların ən azı 4 olmalıdır, diaqnoz qoymaq üçün totallıq olmalıdır, davamlıq olmalıdır və sosial dezadaptasiya olmalıdır. Sonda bəzi fərqləri qeyd eləmək istəyirəm. Yəni, burada əsas məsələlərdən də biri nələrsə nələrdənsə fərqləndirməkdir. Adətən belə pozuntuları həyəcan pozuntusu ilə bəzən eyni edirlər. Yəni, bu insan əgər həyəcanlı insandırsa, qorxursa tək qalmağa görə, deməli, kimsə onun yanında hər zaman olmalıdır. Amma bu aslı tiplə həyəcan pozuntusu arasında, yəni, bir neçə, ümumiyyətlə, əsasən bir differensial bir fərq var. Yəni, mən onu qeyd eləmək istəyirəm. Deyək ki, məsələn, bir xanım bankomata gedir, bankomatda kartı salıb pul çıxarmaq istəyir. Əgər bu xanım, təbii ki, həyəcan pozuntusu yaşayırsa, yəni, məsələn, o qorxacaq ki, mən birdən bu kartı ora salsam, kart çıxmaya bilər. O zaman mən kimə müraciət edə bilərəm? Hətta başqası da onun yerinə desə ki, yox, götürürəm mən o kartı mən salmaq istəyirəm ora, yenə qorxacaq ki, o bankomat nədir? O kartı birdən çıxarmaz. Bu, ümumi həyəcan pozuntusudur və bu gəldi gedərdi. Düzdür, onun xronik forması da olur. Amma xronik forması o deməkdir ki, bu adamda hələ asılı şəxsiyyət pozuntusudur. Amma deyək ki, məsələn, asılı tipin bir xanımın da əlində bankomat kartı var və o da kartı içəri salmağa qorxur ki, birdən kartı neynəyər, bankomat tutar. Amma onda durum bu şəkildə deyil. O bunu özü eləməkdən qorxur. Əgər hansısa bir yaxın tanışı desə ki, eb yox, mən sənin yerinə bunu eləyirəm, axı asılı tipdir, hər şey istəyir ki, onun yerini eləsinlər. Və bankomata həmin o kartı başqası salsa, onun tanış adamı, o zaman o qorxmayacaq. Amma həyəcanlı tipdə isə fərqi yoxdur, istər özü salsın, istər başqası salsın və yenə də qorxmağa başlayacaq. Və bəzən təbii ki, kəsişmə də mümkündür. Kəsişmə nədir? Yəni, aslı tip şəxsiyyət pozuntusu ilə həyəcan pozuntusu əlavə bir xəstəlik olaraq bərabər şəkildə də gedə bilər. Və təbii ki, onda diaqnozunu neyləmək lazımdır, dəqiqləşdirmək lazımdır. Üçüncü hissədə biz kədərli şəxsiyyət tipinin başqa bir növü olan obsesiv-kompulsiv şəxsiyyət pozuntusundan bəhs edəcəyik. Bizi izləməyə davam edin. Gələn görüşlərə dək.